Hər vaxtınız xeyir. Sizi salamlayırıq. Çox sağ olun, Elgiz müəllim. Siz balıqlan müəllimi təkrar Kaprov gəlirsiniz. Yoxsa həqiqətən sizdə də Allah vergisi, belə deyək. Eyni avazdır elə. Kameraya baxın. Hə? Eyni avazdır, yəni seçilmir. Eyni avazdır, seçilmir. Balacalıqdan onun kimi oxumağa çalışmışsınız. Balacalıqdan, bəli. Halallıq almışdınız yəni. Heç xəbəri yoxdur bəlkə. 2013-cü ildən belə həmşə danışmışam. Sizi dinləyib də canlı olaraq. Hə, yəni görüb o. Aydın da bir şey. Ey, gözünüzü üstəm, fikri nə olub önəmlidir mənim üçün? Mən yəni rəhmətli ilə həmşə danışardım, həmşə ona deyərdim, deyərdi, narahat olun, nə vaxt oldu, mənim mahnılarımı da oxuya bilərsiniz. İndi balaqan müəllim yoxdur, biz onun dilindən eşitməmişik də, eşitsəydi yaxşı olardı. Bir görüntü olsaydı sizi bir yerdə. Çünki mən sizin istedadınızı bilmirəm, ona görə xarici görünüşlə oxşuyursunuz həqiqətən. Hətta onun kimi bir balaca belə ayağınızı da çəkirsiniz, o da rəhmətli ayağını çəkirdi də yeriyəndə. Mən elə bildim ki, siz özünüzü tam olaraq onu oxşatmaq üçün bu şəkildə bilərəkdən belə yeriyirsiniz. Amma sonra dedilər ki, yox, bu həqiqətən də. Niyə ayağınızı çəkirsiniz siz yeriyəndə? Çəkmirəm, yəni... Uşaqlıqdan belədir, can. Balaqlan müəllim də uşaqlıqdan elə idi. Nəsə belə bir şey olmuşdu. Buyurun, səs ne işləyək? Qardaşımın adı nədir? Gülvür. Billur. Sizin adınız nədir? Hə? Qasım. Qasım bəy müşahidə eləyəcək. Qasım gəlir. Qasım, çox sağ ol. Qasım 2 gündür dünən də gəlmişdi. Sağ ol. Təşəkkürlər Qasıma. Buyurun. Baxaq görək bu doğrudan balaoğlan müəllim əvəz eləyə biləcək yoxsa? Siz də gəlin. İkinci balaoğlan da çıxıb. Gəl. Hə. Sən heç oxşarı yoxdur. Balıqların bığısı yoxdur. Uzaqdan yaxından, hə? Necə? Bir dəqiqə mikrofon verək. Ha, iş böyüdür. Necə? Hər vaxtınız xeyir olsun. Bütün qonaqları salamlayıram. Hə. Belə deyək də, son zamanlar mahnılarımı sosial şəbəkələrdə sox yayılır. Bir dəqiqə deyək, özür təmsil. Sonra necə söz dedim, məni bilirlər bütün ölkədə. Balıqlan müəllim. Ondan danış. Balıqlan müəllimin sağlığında da xeyir duasını almışam. Aha. Balıqlan müəllimin bütün yaxınları, aha, dostları. Bəli, sizi qəbul edir ondan sonra. Hamısı məni bu dəqiqə efir vasitəsilə sevə-sevə izləyirlər. Yəni bu adam o düz deyil. Şəkli görür, şəkli var balıqlan. Ona bir söz deyə bilmərəm ki, Allah canını sağ eləsin. Amma yəni balıqlan müəllimini görənlər məni xatırlayır. Hə, o baxım. Mən də görəndə balıqlan müəllimi. Allah hər kəsin ruzusunu versin. İndi ikimiz də bir mağlını bir-bir oxuyan, oxuyun görə bir kupleti sən oxu, bir kupleti oxu. Buyurun. Bir güzel afetin xeyli zamanı Bir güzel afetin heyni zamandır Alışıb işkinə yanılmışam, yanan olmuşam İnsafı mürəti yoxsalmaz yada İnsafı mürvəti o salmaz yada Axır düşdüyüm yanar odam Axır günə qaldım dünyada Zalımdan güman mərhəmət olmuşam Zalımdan güman mərhəmət olmuşam Allah rəhmət etsin, kişinin ruhu necə narahatdır, can. Şeydir, buyur. Həzin bir mahnı soxuyum. Çox narahatdır onun ruhu. Buyur. Perişan eylədin Perişan eylədin məni ömürlü Sənsə ömür boyu perişan olma Gör ki, mitirdin tapmazsan daha Mənim yoxluğumdan peşiman ol Mənimlə yanaşı yazılar adın Torpağın axtada yandırar odun Mənə günəşimin heyf oldu Gözün özümün əçən duman oldu
sağ olun. Qasım. Çox sağ olun. Təşəkkür, çox sağ olun, var olasınız. Qasım, alqışlayaq. Çox sağ olun, buyurun, uğurlar var. Amma özündə mən balıqlar müəllimi görürəm. Çox təşəkkür, buyurun, ay oğul. Əlində mikrofonu verici sən bizdə. Əsas odur ki, siz pul qazanırsınız da balıqlar müəllimin gözəl ifaları ilə. Buyurun. Sosial şəbəkələrə nəzarət eləmsiniz. Yox, yox, eləmək işim gücüm yoxdur, bütün gün səni izləyəcəm. Yox, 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 yox. Ay can, bilmirəm, mən birinci dəfə də görürəm sizi. Görmüşsünüz bu kişini? Yox. Görməmişim. İndən sonra mahamı görəcək. Yox, görsünlər, bax, qəşəy reklam doldunuz. Amma o dəvət olmağım da bir mənası var. Əlbəttə, əlbəttə. Qohumları da icazə versə. Hamısı icazə verir. Hər sənətkarı. Öz ay oğul, biz demirik, başladık. Böyle bilir ki, biz de qadağan edirik. Biz de okumamız. Yok, biz qadağan edirik. Oxu, yaxşı edirsən, uğurlar, özün de yaxşı tərbiyəli oğlansan. Ama demek ki, baba oğlanın, başına dönerim sən. Dönem, dönem, ben Kemalettin'im. Sen de dönem ki, ay sağ ol, bak dəhrələndim. Almışlar gelsin. Bəli, bəli, çok teşekkür ederim. Çok sağ olun, var olun, buyurun.